Sabah Abşeron, İsmayıllı və Samux rayonlarının həmçinin Gəncə şəhərinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq. Bu barədə Azərqaz İstehsalat Birliyi məlumat yayıb. Bildirilib ki, Pirəkəşgül qaz paylayıcı stansiyasında istismara yararsız qaz tənzimləyicisinin yenisi ilə əvəz olunması, İsmayıllı ölçü qovşağından qidalanan orta təzyiqli qaz xəttində və Talistan ölçü qovşağından qidalanan qaz xəttində təmirçilərinin aparılması, həmçinin qaz ixrac idarəsi tərəfindən Gəncə və Samux qaz paylayıcı stansiyalar arası 720 mm-lik qaz kəmərində kompensatorun quraşdırılması ilə əlaqədar 23 avqust 2023-cü il tarixdə saat 09:00-dan qaz təchizatı dayanacaq. Təmir işləri görülən müddətdə Abşeron rayonu üzrə Qaçqınlar şəhərciyinin, Müşviqabad və 28 may qəsəbələrinin, Çaylı Qobustan yaşayış massivinin, İsmayıllı rayonunun və Gəncə şəhərinin tam olaraq, Samux rayonunun isə bir hissəsinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq.